Qaraciyərdən gündə təxminən 1 litr öd ifraz olunur və bağırsaqlardan yağları həzm etmək, bəzi vitaminləri udmaq kimi müxtəlif funksiyaları yerinə yetirir. Qaraciyərdən mədənin davamı olan 12 barmaq bağırsaq öd axdığı üçün yolda öd kisəsində dayanır və burada toplanır. Suyu udmaqla onun sıxlığı daha da artır. Bəzi qidalar, xüsusilə də yağlı qidalar qəbul etdikdən sonra öd kisəsi büzülür və qatlaşdırılmış ödün 12 barmaq bağırsağa itələyir. Normal şəraitdə öd tərkibindəki müəyyən miqdarda müxtəlif maddələrin qarşığı sayəsində öz axıcılığını qoruyur. Bununla belə öd komponentlərinin hər hansı bir artması və ya azalması ödün axıcılığının pisləşməsinə və qalıq əmələ gəlməsinə səbəb ola bilər. Həm çöküntülər, həm də öd şlamı adlanan və uzun müddət və ya uzun müddət aclıq hallarında yalnız vena daxili qidalanan öd çöküntüləri də öd daşlarının əmələ gəlməsində rol oynaya bilər. Mütəxəssislər bildirir ki, xəstələr öd müayinəsinə gələn zaman qaynadılmış yumurta və ya qara şokolad yeməlidir. Belə ki, bu qidalar öd müayinəsinin düzgün keçməsində köməkli edir. Və adətən xəstələr öyümə, qusma, mədə nahiyəsində narahatçılıq kimi şikayətlərlə gəlir. Bundan başqa köp, şişkinlik, qaz ağrıları, qarında yanmış ağrılardan şikayət edir və adi ultrasəs müayinəsində təəssüf ki, bu aşkarlana bilmir. Buna görə də biz xəstələri təklif edirik ki, ümumiyyətlə ultrasəs müayinədən keçərkən mütləq özləri ilə 2 ədəd ən azından soyutma yumurta və yaxud da tünd şokolad götürsünlər və müayinədən əvvəl baxılır öd kisəsinə və həmçinin bu yumurta və yaxud da tünd şokolad qəbulundan sonra 15-20 dəqiqə sonra təkrar baxılır. Bununla nə nəzarət olunur? Yəni kisə bu güclü öd qovuculara reaksiya verirmi? Bir çox insanda öd tənbəlliyi kimi hallar da rast gəlinir. Bu zaman öd kisəsinin boşalmasında problem yaranır və həzm zamanı öd kisəsi 12 barmaq bağırsağa tam boşala bilmir. Diskineziya, yəni işləməməsi və yaxud da öd kisə tənbəlliyi bir çox səbəblərdən olur. Bu, ətraf ekoloji amillərdən ola bilər, qidalama, eyni tip qidalamaya üstünlük verənlərdə daha çox rast gəlinir. Stres faktorlar həmçinin rol oynayır. Bundan başqa beyin-bağırsaq əlaqələri dediyimiz bağırsaqlarda olan hər hansı bir patologiya ilə də əlaqədar ola bilir. Və adətən dediyim kimi, ancaq bir növ qidalama üstünlük verən şəxslər, məsəl üçün, daha çox ətdən imtina edib ancaq tərəvəzlə qidalanlar və yaxud da əşsinə sadəcə ət qismində protein qəbul edənlərdə daha çox görürük. Ona görə də rasion mütləq tam əhatəli olmalıdır. Nəzərinizə çatdıraq ki, öd kisəsində daş olan və ya inkişaf riski olan insanlar arıqlayan zaman yavaş arıqlama üsullarını seçmək tövsiyə olunur. Tez arıqlamaq öd daşının yaranmasına və digər sağlamlıq problemlərinə səbəb ola biləcəyi üçün diqqətli olmaq lazımdır. Sürətli arıqlama təmin edən bariatrik cərrahi müalicələri keçirmiş və ya keçəcək xəstələr özlərinə ən uyğun olan üsulu seçməlidirlər. Mədə balonunun nə olduğunu araşdırarkən pilənmə əməliyyatına daxil edilən üsullardan daha uzun müddət, daha az arıqladıqlarını görə bilərlər. Öd kisəsində daş əlamətləri və digər şikayətlər görünə bilər və zamanla yox olur. Xüsusilə 5 saatdan çox davam edən qarın ağrısından şikayət edirsinizsə, sarılıq əlamətləri ilə müşahidə olunursa, nəcis rəngi ağdırsa və bu əlamətlər bu kimi digər şikayətlərlə müşahidə olunursa, tibb müəssisəsinə müraciət etməyiniz tövsiyə olunur. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.